Salam, hər vaxtınız xeyir. Ləcət qəsəbəsində ev satılır. 10 sot bağı və 6 sot həyət yanı. Aşağı 3 mənzili satılır. Hər şey ilə ev təmin olunmuşdur. Birinci əsas girişi məhlədəndir. Buradan gəlirsiniz. Evdə hər bir şey var, yaşay üçün tam hazır vəziyyətdədir. Bu qapıdan əsas maşın girişidir. Həm də insan keçmək üçün yerdir. Burada maşın saxlamaq mümkündür. Həyat belədir, gördüyünüz kimi. Həyatda ikinci ev tikmək üçün fundament atılmışdır. İkinci 8-ə fundament tam hazır vəziyyətdədir. Yəni fikriniz olarsa, ikinci ev tikmək üçün hazır fundament vardır. Bundan sonra ikinci çıxış və giriş o tərəfdədir. Su çəni var, qaz, işıq, su daimidir. Heç bir problemsiz işləyir. Hamam tualeti. Bu hamamdır. Qızdırıcısı, suyu daimidir. Bu da tualetdir. İkinci çıxış buradandır. Başımızın üzərimizdə çəki vardır. 15 il qarantisi var. Aradasa 7 ildir istifadə olunur. Yəni, damın 15 il qarantisi vardır. Bu ikinci çıxışdır və girişdir. Bu da bağın girişidir. Bağın cəmi sahəsi 10 sotdan ibarətdir. Fındıq, armud, alma, gilas, xurma, ərnav ağaclar vardır. Bağın su varma sistemi Samur Dərəçi kanalının qidalanır. Bu yaxınlığından keçir. Bağ su varmasında heç bir problem yoxdur. Bağ dörd tərəf bir də setqə ilə əhatə olunub bağlanmışdır. Tam təhlükəsiz vəziyyətdə. Dediyim kimi bütün meyvə ağacları vardır burada. Və su varmasıdakı Samur Dəvəçi kanalının istifadə olunur. Bəs problem bir bağdır. 10 sot ərazidə yerləşir. Ev dediyim kimi 6 sotun içində tam tikilidir. Ve evin içində əlavə fundament atılmışdır. Ondan sonra ikinci ev tikmək istəyirsə onun üçün nəzərdə tutulmuşdur. Bağın çıxışı buradır. Bu piyada girişi evin, piyada girişi buradandır. Tam da dediğim kimi. Çardağının ibarətdir. Bir də onu qeyd edelim ki, ev tam sahəsin kubiklə örülmüşdür. Biz
evin sol tarafıydı. Burada yayda serinliği için bağışlar vardır. Yay bir sözle su birikir. Tamam, sisteminin kanalize sesi burada değil. Oradasa derinliği de tek bir 8-10 metre gaz almıştır. Kubik döner ölmüştür. Esas mahalleye giriş ise buradandır. Hep gördüğünüz gibi. Tam tamirli yaşayış için tüm istifadeye uygundur. Giriş buradandır. Kutlağa girişi buradandır. Kutlağa girdik. Kutlağa da tam şerait var. Bütün evin ve kutlağın duvarları tahtadan örülmüştür. Bir de ki onu çatdırım ki size burada ev satılığında bütün avadanlıklarla satılır. Üstü su, soyuq su, qızdırıcılar, her şey daimidir. Paltar uyan burada gördünüz gibi. Peç, şkaflar, qalqacaq için her şey içinde satılır. Tam istirahatlı bir mekandır. Bütün evde perde sistemi yoktur, hamısı jalüzlər təşkil olmuştur. İstər yaşayış evində, istər də kuklanda, hər şey cahilizlərdir. Kuklanın yaxınlığında sklad yerləşir. Sklad da buradadır, ikinci holding də vardır. Balon banka, kompot yığma üçün bir yerdir. Evlərdən lazım olan şeylərdən biri də budur. Yaşayış üçün ev isə burada yerləşir. Kapısı buradandır. Tam ideal vəziyyətdə. Dediyim kimi, kuklanda divarları, evində divarları taxtadan örülmüşdür. Pərdə sistemi mövcud deyildir, hamısı şalüzlə istifadə olunub. İstilik daimidir. Ölçülü otağdır. Uşaqların üçün nəzərdə tutulmuşdur. Hələ öz zövqünə görə, yəni necə istifadə edə bilərsə. Dediyim kimi, yenə də divarlar hamısı taxtadandır. Videoda gördüyünüz kimi. Gördüyünüz kimi, otaqdakı bütün qapılar bahalı taxtadan yığılmışdır. Yəni burada evə necə desək, çoxlu pul xərclənmişdir. Qiymətində də bunlar göstəriləcək. Buradan tezindən qonaq otağına gəlirik. Dediyim kimi, pərdə sistemi mövcud deyildir. Hamısı jalüzdən təşkil olmuşdur. İstirici kamindir. Dediyim kimi, satışda bütün avadanlıqlar verilir. Televizorda gördüyünüz kimi, Wi-Fi-nin işləyən televizorda evin telefon xətti də var. Wi-Fi, hər bir şey 2020-ci ilə uyğun bir evdir. Dediyim kimi, demək, dəst satılır, evin içində nə varsa, bu da təzə mebeldir, evin içində üstündə verilir, qiymətə daxildir. Ondan sonra digər otağa keçirik. Yataq otağı. Yataq otağı da gördüyünüz kimi vəziyyətdədir. Yəni, burada qışda soyuq olar. Yayda çox isti olar, söhbət yoxdur. Bunun kimi divarlar hamısı taxtadan yığılıb. İstilik daim olur.
İkinci otel olarak geçit vardır.